Dəyərli müştərilər, xoş gördük hər birinizi bir daha bu gözəl gündə, bir daha hər kəsin bayramını təbrik eləyirəm. Gözəl bir gündə, gözəl bir mənzilimiz satışa çıxdı. Xırdalanda ən böyük kompleks olan Afaq Yaşayış Kompleksində super, gözəl, təmirə söz ola bilməz bu mənzilimizi. Bəri başdan deyim, bu mənzil sənəddə qanuni iki otaqlı yerdir və polu parketdir. Deməli, ara kəsmə ilə belə səliqəli mətbəxi, gir yaşa bir mənzildir. Çünki gir yaşa niyə görə? Mətbəxi var, kombisi var, hamam tualetin aksesuarı var, bütün hər bir şəraiti quraşdırılıb və qranit sələsti poldur. Mətbəxdə eyvanı 16 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir və bina qazlı bir binadır. Qaz, su, işıq fasiləsizdir, lifti, deməli. Yaxınlığında park, məktəb, bağça daxil olduq. Burada giriş hissəsi, qranit hissələr, istipollu girişdə belə qəşəng şüşəbənddə gözəl bir dizayn verib. Belə bir şkafı və hamam otağı. Gözəl bir hamam otağı. Hamam otağıdır, koridordur və mətbəx istipoldur. Hamam otağı bütün aksesuarı var və duş kabininə qədər quraşdırılıb. Gedək sizə yataq otağından tanış eləyim. Gözəl belə bir yataq otağı. Yataq otağında pərdəsi, çılçırağı və kombisi. Ümumi sahə 62 kvadratdır. Yəni şirkətin verdiyi proyektdir. Yəni orada sonra şərhlərdən artıq əksik yazmayın. Yəni şirkətin verdiyi proyektdir. Qanuni iki otaq gedir bu mənzillər. Yəni şirkətdə, sənəddə qanuni iki otaq gedir. Start qiymət 91 min manatdan satışa çıxdı. Kimə maraqlı olsa bu mənzil bizimlə əlaqəyə saxlaya bilər. Bu günlük bu qədər, sağ olun.